izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Dağlıq Qarabağda Ateşkəsə Nəzarət üzrə Türkiyə-Rusiya Birgə Mərkəzi ilə bağlı memorandum imzalanıb. Hazırda mərkəzin inşası davam edir. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar NTV telekanalına müsahibəsində deyib. Azərbaycana 60 hərbiçinin göndərildiyini vurğulayan nazir qeyd edib ki, xidmət müddəti ilə bağlı məsələni Rusiya ilə müzakirə edəcəklər. Ordumuz Ermənistan Müdafiə Nazirliyinə məxsus 3 avtobusla Qarabağa gələn erməni hərbiçilərinin qarşısını kəsib. Oxu24.com publikasiya istinadən xəbər verir ki, bu barədə Mediaport Erməni Telegram kanalı yazır. Məlumata görə Azərbaycan hərbiçiləri erməni hərbiçilərin Laçın dəhlizindən keçidinə icazə verməyib. 10 noyabr kapitulyasiya aktında əskərlərin hərəkəti ilə bağlı heç bir müddəa yoxdur. Qarabağ Azərbaycandır. Buna görə də erməni hərbiçilərin orada heç bir işi ola bilməz. Azərbaycan hərbiçiləri ermənilərə belə deyib. Kanal yazır ki, erməni hərbiçilərin olduğu 3 avtobus görüsdəki sünik restoranının yaxınlığında gözləyirlər. Ermənistan Müdafiə Nazirliyi məsələ ilə bağlı Rusiya sülhməramlarına müraciət edib. Lakin sülhməramlar bu məsələdə səlahiyyətlərinin olmadığını deyiblər. Ermənistanın hərbi rəhbərliyi də 3 avtobus dolu əskərlərlə sünikdə gözləmə tapşırığı verib. Sərhəd demarkasiyası kontekstində Ermənistan hakimiyyəti sərt tənqid olunur. Milli maraqlara xəyanətdə, məğlubiyyətçi mövqedə və s. günahlandırılır. Oxu24.com publikasiya istinadən xəbər verir ki, bu iddialara cavab olaraq baş nazir Nikol Paşinyan Ermənistan 2010-cu ildəki inzibati ərazi bölgüsü haqqında qanundan hissə paylaşıb və bildirib ki, qanuna əsasən Azərbaycanla dövlət sərhədi hələ o dövrdə müəyyənləşdirilib. Hökumət başçısı Ermənistanın geoqrafik bölgəsində yerləşən və Kəlbəcərlə həmsərhəd olan Zod yatağı ərazisindəki Ermənistan-Azərbaycan sərhədinə Azərbaycana təhvil verən bu qanunun fragmentlərini yayımlayıb. Qanunda deyilir ki, Zod kənd icması geoqrafik bölgəsinin cənub-şərq hissəsində şimal-şərqdən və şərqdən Azərbaycan Respublikası ilə həmsərhəddir. Paşinyan bu yazıya Ermənistan silahlı qüvvələrinin bugün bu qanunda təsbit edilmiş sərhəd xəttinə uyğun olaraq yerləşdirildiyini qeyd edib. Xatırladım ki, Daşnaqstyum vətən kimi fraksiyalar 2010-cu ildə bu qanunun qəbul edilməsinə səs veriblər. Qanun layihəsini Ermənistan hökuməti təqdim edib. Onun sözlərinə görə, bugün bu qanuna səs verən nazir və deputatların çoxu mövcud hökuməti və özünü Kəlbəcəri təslim etməkdə günahlandırırlar. Halbuki, özləri bu ərazinin Azərbaycan kimi tanınmasına dair qanun qəbul edib. Xatırladaq ki, noyabrın 10-undan bəri Qarabağla bağlı üçtərəfli bəyanatın imzalanması elan edildikdən sonra Ermənistanın baş nazirin rəhbərlik etdiyi hökumətin istifası tələbi ilə etiraz aksiyaları keçirilir. Nikol Paşinyan Qarabağı təslim etməkdə günahlandırılır. Ermənistanda vətəndaşlar yenidən hərbi komissarlığa dəvət olunur. Publikas xəbər verir ki, bu barədə Joxovurt qəzeti yazıb. Qəzet qeyd edir ki, bizə şikayət edən vətəndaşlar deyirlər ki, müharibə bitsə də onları hərbi komissarlığa çağırırlar. Lakin səbəbi haqda heç bir məlumat verilmir. Belə vətəndaşlar bildirirlər ki, indi ordudan yayınmaq üçün pul verənlərin növbəsidir. Xidmətə belələri getməlidir. Qəzet məsələ ilə bağlı Ermənistan Müdafiə Nazirliyinə sorğu göndərib. Müdafiə Nazirliyinin səfərbərlik və Qarış xidmətinin rəisi Armin Avtandilyan deyib ki, 22-24 dekabr tarixlərində Ermənistana səfərbərlik planlaşdırılırdı. Lakin baş qərargah rəisinin əmri ilə bu ləğv olundu. Ermənistan niyə yenidən səfərbərlik etmək istəyib və sonradan ləğv olunub? Bu sualın cavabı nə erməni rəsmilər tərəfindən, nə də erməni mediasında verilir. Lakin bir neçə gün öncə erməni mediası yazırdı ki, hakimiyyət etirazçılarının sayını artırmaq üçün yenidən səfərbərlik etmək və etirazçılara hərbi xidmətin nə olduğunu göstərmək istəyir. Digər versiya isə müharibədə Ermənistan ordusunun canlı qüvvəsinin sıradan çıxmasıdır. 10 minə qədər ölüb, bunun 2 qatı qədər yaralı, 3 minə qədər itkin var. Xarici ekspertlər isə Ermənistan itkilərinin 25-30 min arası olduğunu qeyd edirlər. Görünür, Ermənistanda sərhədlərin qorunması və digər qoşun növlərində xidmət aparacaq əsgər yoxdur. Yeni səfərbərliyin səbəblərindən biri də bu ola bilər.
Rusiya sülh məramları 42 mindən artıq ermənini Qarabağa qaytardığını açıqlayıb. Yeni Sabah az xəbər verir ki, son sutka ərzində 351 din sakin Xankəndiyə gətirilib. Onlar sülh məramları müşahidi ilə avtobuslarla, yaxud şəxsi avtomobilləri ilə bölgəyə gəlib. Rusiya tərəfi Ermənistanda qalan Qarabağ ermənilərinin geri köçürülməsini davam etdirəcəklərini açıqlayıb. Ermənistan müxalifəti baş nazir Nikol Paşinyanın istefasını tələb edir. Yeni Sabah az Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, müxalifət bu gün 4-də saat 18:00-a qədər hakimiyyətin onlara təhvil verilməsi barədə iqtidardakı Mənim Addımım parlament fraksiyasının üzvlərinə vaxt veriblər. Həmin saatdan sonra hakimiyyətin konstitusiya yolu ilə Vətənin Xilası Komitəsinə təhvil verilməsi barədə müzakirələr başlamalıdır. Bakı Hərbi Məhkəməsində Ermənistan vətəndaşı Lüdvik Mıxriçyanın barəsində həbs qətnam tədbirlərinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Ox24.com xəbər verir ki, hakim Elbəy Allahverdiyevin sədrliyi etdiyi prosesdə təqdimat təmin edilib və Lüdvik Mıxriçyan barəsində həbs qəti imkan tədbirləri seçilib. Ermənistan tərəfində əsir olan Azərbaycanlı əsirlərə işgəncə verməkdə təqsirləndirilən Lüdvik Mıxriçyana Cinayət Məcəlləsinin 113-cü maddəsi ilə ittiham verilib. Təxminən 40 ailə artıq kiçik qaladərəsinə qayıdıb və hətta uşaqlar həyətlərdə oynayırlar. Qarabağdakı Metşen və Xinşen erməni kəndlərinə gedən yol təhlükəsizdir. Artıq Şuşa rayonunun hər iki kəndində Rusiya sülh məramları və onlarla birlikdə erməni qoşunları və könüllü dəstələr yerləşiblər. Moderator az xəbər verir ki, işğalçı Ermənistan mediasında yayılan məlumata görə bu haqda Paşinyanın Mənim Addımım fraksiyasından olan erməni deputat Sofiya Ovsepyan İrəvanda keçirdiyi mətbuat konfransında bildirib. Sofiya Ovsepyan bu günlər həmkarları Nazeli Baqdasaryan ilə birlikdə qanunsuz olaraq Azərbaycanın tarixi hüquqi ərazilərində işgüzar səfərdə olub. Yerli sakinlərin sözlərinə görə təxminən 40 ailə artıq Xinşenə qayıdıb və hətta uşaqlar həyətlərdə oynayırlar. Kəndin sonunda burada təhlükəsizliyin təmin olunduğuna dair əmin edən sülh məramların blok postu var. Sakinlər kənd təsərrüfatı işləri ilə məşğul olmurlar, çünki ərazidə artıq qar var. Ancaq təhlükəsizlik məsələsinə gəldikdə isə bu artıq təmin edilmişdir, deyə Sofiya Ovsepyan bildirib. Bu yaxınlarda Xinşenə gedən yolun üzərində yerləşən Metşen kəndində yoldan keçən bir qrup Azərbaycan əsgəri peydə olub. Ancaq Rus sülh məramları erməni hərbiçiləri və könüllüləri də artıq ora gəliblər. İndi Metşendə Rusiya olmasa da Ermənistan postlarının yaradılması üçün danışıqlar aparılır. Rus sülh məramlarının Birzor və Axavna kəndindən hansı məsafədə duracaqları məsələləri də müzakirə olunur. Vəziyyət nəzarət altındadır, lakin sayaqlığımızı itirməməliyik. Bəzi söz-söhbətlər şişirdilər. Məsələn, bizə Metşen və Xinşenə gedən şosedən çıxmamağımızı tövsiyə etdilər. Ancaq biz kəndərə çətini çəkmədən getdi. Buna görə də panikaya ehtiyac yoxdur, amma sayaqlığı da itirə bilmərik, deyə erməni deputat əlavə edib. Xatırladaq ki, bir neçə həftədir ki, Ermənistan Şuşasının Böyük Qaladərəsi və Kiçik Qaladərəsi kəndlərinin Azərbaycana tərəfindən mühasirəyə alınması kəndlərdəki ermənilərin evlər tərk edərək Ermənistana köçdüyünü bildirib.